siz təcrübəli siyasətçisiniz, peşəkar siyasətçi, siyasətçi olmaqla bərabər ixtisasçı da həkimsiniz. Təbabətdə belə bir e, aksiomalar var da, yalnız xəstəliyi müalicə etməkdən ötrü, ikinci növbədə onun yaradın səbəbləri məyənnəşməli. Necə düşünürsüz? İsrail Fələstin, üzr istəyirəm, İsrail Həmas müharibəsinin müharibəsində hal-hazırda Qəzzazada tökülən qanı necə durdurmaq olar? Yəni bunun səbəblərinə bir ekskursiya tamam, elədik. Bəy, doğru, nəticəli bir sualdır. Təşəkkür edirəm. Biz əgər İsrail dövlətinin yaranmasını Holokostdan sonra, yəni xatlasa 47-ci il, doğrudurmu? Və sonrakı dövrlərdə bu dövlət harda yaranır? Tarxar, ə, ərəblərin torpağında, o cümlədən Qudsun bəhrində. Və bu çox incə bir məqamdır. Bax bu tarixdən gələn bir ə, burada incə bir şey var ki, bunun kökü indi bir tərəf aqressivləşdi, bir tərəf terror elədi deyil. Tarixdən gələn bir şey var. Bir özünü mühafizə eləmək istəyir. Biri isə regionda deyələr ki, ə, ə, yaxın şərq, orta şərq bölgəsində proseslər nəzarət idarətsindadır. Və bu bu bunun görünən bir tərəfi, amma tarixdən gələn sivilizasiyaların bir toqquşma məkanıdır. Və Hı. burada Ərəb dünyası, əralda İslam dininin və xeyli mədəniyyətlərin yarınma məkanıdır və oradan gələn qudsun müqəddəsliyi, qudsun qudsallığı burada mühüm rol oynayır. Yəni biz bunu baxaq ki, biz onu ə, ta ə, bir min ildən o tərəfə, dönəm ölan dövrdə həll edə bilmədisə, görə indiki zamanda hərblə, raketlərlə həll edə biləcəyikmi? Və bu bunun kökü, yəni deyirəm, lokal olaraq görünür odur ki, Hamas terrora keçdi, qəfli hücuma keçdi və İsrail kimi məsələdə rol olduğu bir yerdə dünyada mən varam deyən elə bir şey yox oldu. Bunlar bax bu bir sir olaraq qalır ki, niyə bel oldu görəsən? Lap harda ən azı bu ziddiyyətlər varsa və bu ziddiyyət olan bir yerdə bir ehtat tədbirlər olmalı idi. Niyə bunlar baş verdi? Niyə terrora təmasın ə, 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 həyata keçirdiyi terrora bu qədər bigana qaldıq? Yəni şoka düşdük və İsrail şoka düşəsi deyil. İsrail müdafiə sistemi, hərbi sistemi İdeoloji sistemi şok yaşamamalı idi. Bax bu nə idi? Bu bir sirdi. İkinci İsrailin atdığı addımlar artıq böyük bir fürsət düşüb elə. Elə bir fürsət ki, terror təşkilatıdır deyərək Qəzzadada hakimiyyətdə olan və mərkəzi Fələstinlədə ziddiyyəti olan hamısını yox eləməsi və Quds ətrafında tamamilə hecəmonluğu ələ götürmək bir iddiası var. Mən müşahidə elədiyim budur. Hı -hı. Və bu ona görə də biz nə edirik burada? E, o hədəftə olan qüds və e, onun üzərində iddialı olan İslam təmayülləri, konkret Türkiyənin, e, İranın, qoşu dövlətlərin, Yordaniyanın, e, Suriyanın, Yeməninin iddiaları hansı ki, böyük savaşlardan keçmiş bir məkandır. İddiaları ilə İsrailin və onun müttəfiqləri, Amerika Birləşmiş Ştatlarının və Qərb müttəfiqlərinin iddialarını necə təmin edə biləcək? Bu sonsuza qədər müharibə olası deyil. Yəni və hətta qüssün, tutaq ki, zəfət olunması ə, ə, yeni bir ə, savaşın başlanacağı deməkdir. Yəni onun qisas savaşının qabıdır. Deməli burdan olur optimal bir yolu tapmaq qalır. Diaqnoz dediyim kimi, tarixdən gələn və indiki zamanda iddialardır və burada biz kötlərin anlaşma modelini tapılması üzərində getməlidir. Təbii ki, ə, burada Türkiyənin mövqeyi kifayət qədər diqqət çəlbəliyəndir. Və bu qətliamlarçı var, artıq İsrail adekvat deyil. Həmasın olduğu etdiyi terror aktlarına adıqvat yer tədbirləri. Artıq üzr istərim Zəlanxan bəy, e, bəy, işlətdiniz belə bir ifadə. Həması terror təşkilatı kimi qəbul edirsiniz, yoxsa? E, yox, mən elə mən hesab edirəm. Həmas Həmas bəlli bir göqdəb bölgəsində hakimiyyətdə olan və bir e, son 5 il ərzində qabaq seçki ilə hakimiyyəti ələ almış bir rəsmi qurumdur. Rəsmi qurumdur. Eyni zamanda iddialar var. Yəni siyasi təşkilat, siyasi təşkilatdır və idarə edilən bunlardır. Qazanı idarə edilən hmm. Hamas. Və bu siyasi təşkilatdır və bunun uzantıları var İslam dünyasında. Sadaladığımız dünyada uzantıları var, ə, təlimləri var, bazaları var. Hər halda təhlükəni də görürük və onun bu tərəfdə 2 bizim bildiyimiz dünde savaş oldu. Ərəb dünyası və İsrailin və hər ikisində İsrail qalib gəlib. Bunu da bilirlər. 1967-ci 67 il. 67-ci ildə artıq deməli o BMT-nin qətnamələrinə uyğun olaraq kilid dövlət yaratma modelin üzərində gəldilər ki, o sərhədlər daxilində şərqi Qudsun Fələstin paytaxtı olması və bu tərəfdə də İsrail dövlətinin olması haqqında iddialar var. Hətta hətta mövcud olan optimal yol budur. Ə Hamas terror təşkilatı deyil. Mən gənə o deyirəm terror etdi. Terror, terror etdi, etdi ifadəsi, təbii ki, bu anda gələk gözümüz kör ola, qulağımız da eşitməyək ki, baş verənlər də birdən belə bir dövlətin sərhədini aşırsan, əlqə keçəsən, qırırsan, özü bayram günündə ə, asırsan, kəsirsən, zorlayırsan, bilmə nələr eləyirsən, hər halda bu kadrlər var da, Aks tərəfdə Səladəbəxt Cavab qisas tədbirinə başlayır. Səlamxan bəy üzr istəyir. Yeri gəlmişkən, çünki burada da ekspertlərin fikirləri haçalanır, sizin də fikriniz maraqlı olar. Ümidlə həməsən ay 7-sindəki, ötən ay 7-sindəki bu cəhdin nə dərəcədə doğru hesab eləyirsiz? Nə dərəcədə burada, də uyğun idi? Məsələn, indiki bu qədər bir 10.000-a yaxın artıq insan ə, tələf olub. Uşaqlar və qadınlar daha çoxdur ə və bu burada maraqlı olan dövlətlərin, ki, xüsusilə bir can fəşanlıq eləyən dövlətlərin, bu və ya digər formada mesajlar verən dövlətlərin izinə baxanda baxarsan ki, burada Hı -hı. Rusiyanın və İranın o mövqeyi bölüşürəm. Burada maraqlar var. Maraqlar var niyə görə? Hər kəsi embarganın altındadır. Ukraynada tənəzzülə gedən Rusiya, o cümlədən ciddi embargonun təsir altında olan İran, teokratik bir rejim, avtokratya, teokratya, bu ikisi dünən hədəfindədir. Həm də bizim də hədəfimizdədir. Həm də Türkiyə də hədəfindədir. Yəni bunun dünyanın əhəmiyyətli bir səsi və bunlar ağırlıq mərkəzidir, fərqli bir məkana çəkirlər. Mən burada belə görürəm ki, bunlar özlərindən kənarda bir müharibə ocağı, özə xüsusilə incə dediyim kimi sivilizasiyaların toqquşduğu bir yerdə belə bir təşəbbüs eləmələri Onlar e, hesab eləyirlər ki, zaman udmaq və bu o blokadalardan çıxıb e, yeni bir dünyada bir payçı olmaq. Bu ola bilər. Rusiya fikirlərin e, Ukrayna da məğlubiyyət tərəfəsində. Artıq deməli Kırımda çox ciddi proseslər gedir. Artıq e, ağ bayrağı qaldırma ərəfəsində artıq Ukrayna burada, e, Rusiya burada fəallaşır. İranla əməkdaşlıq O cümlədən Çinlə bir müəyyən mənalarda anlaşmalar istiqamətində addımlar atdılar. Artıq yeni bir məkan verir. Rus imperiyasını əsasən daxildə gərginliklər olanda müharibə ocağını kənara sıçratmaqla özünü sortalaya bilir. Bax indi ki pulların günah olaraq burada görə bilərik. Həmişə o qədər ağlsız olmadı. Bir qrup ola bilər. Bir qrup bunu elədi. İndi məsuliyyət düşür bütövlükdə Qaza bölgəsinin üzərinə. Yəni bu bu mikro dövlətin üzərinə. O cümlədən və İsrailin isə burada uzun zamanlardan gələn iddiaları qəzza üzərində nəzarət paketi üçün fürsət düşdürür. Yəni burada bir çox çeşidli bir şeylər var. Açığı deyim, hələ ən dərin ekspertləri dinləyirik. Ən dərin qatda bunun bilicisi olan, regionu bilənlər, prosesi bilənlərin arasında baxırsan ki, fərqli bir yanaşmaları var. Hı -hı. Subyektiv yanaşmaları var. Bu Əgər biz dünya dərin dövlətlər ifadəsi ki var. Xeyli məsələlər var ki, o dərin dövlət odur ki, ağıl mərkəzi dərindən olan ağıl mərkəzi kütlənin biləcəyi deyil. Bəzi halda məsələlər var ki, bizim də biləcəyimiz. Deyil. Biz informasiyalar əsasında qənaətə gəlirik. Amma burada yeni dünya düzəlinin artıq müəyyən məradləri rekonstruksiyası gedir demontaj prosesləri var, bu gözümüzün qabağındadır. Yeni dövlətlər yaranma, bir imperiyaların dağılma mərhələsi var. Və burada eee Amerika iddiaalıdır. Qərb müttəfiqləri ilə bir yerdə NATO ilə iddiaalıdır. Dünyada bir qütblü iddiasındadır. Və dünyada ə, mənəm deyir. Amma bu tərəfdə də ikinci bir İslam aləminin günü olacaq. Türkiyənin mövqeyi nə olacaq? Türkiyə hər halda birinci qurulan tuzaqlar ki var idi Orta Doğu projesində. Türkiyə zəif düşüb iç savaşa sürüklənməli idi. Bu Orta Doğu projesinin içində yazılan şeylərdir. İçində olanda bizim də orada bir balaca informasiyalarımız var. Türkiyə PKK ilə savaşlara girməli idi, iqtisadi inflyasiyalar olmalı idi. Zaman-zaman hökumət y gurulmalı idi, sonra iflasa getməli idi, təkrar seçkilər olmalı idi. Türkiyə bunu yaşayıb. Hər birində də geri düşübdü. İndi Türkiyə 20-yillə yaxındır. tək partiyalı bir hökuməti var. Stabil olaraq bir kurs aparır və Türkiyənin bu üstünlüyüdür. Hara getsə mən uzun zamanlardan bunu müdafiə eləyirəm ki, Türkiyə çoxpartiyalı sistem günündə deyillər, dünya qarışır. Bütün dünya bir hökumət gedir, biri gəlir. Biri platforma gəlir ortaya tənəzzül olur və bundan da qərbdə, şərqdə hamı da istifadə edir və türk Türkiyə iç savaştan çıxdı. PKK-nın içəridə at oynatma imkanları məhdulaşdırdı. Siyasi müstəviyyədə də daşıdı. E, artıq liderlər hardadır bilirik. Artıq Suriyanın əhəmiyyətli bir hissəsi təhlükəsizlik zolağı yaradıb. Ya məndə deməli müəyyən söz sahibidir. İslam dünyasına təsir imkanları var. Və buna görə strateji olaraq biz Ərdoğanı bir zamanlar bizim Azərbaycanı bu İslam təmayulu gətirir. O bilir nə edir bilir ki, prosesin qayna nöqtələrindən biri Quds qüts, mərkəz Quds olmaqla ətrafda olacaq və Türkiyənin indiki zamanda həməsi azadlıq uğrunda mübarizə aparan bir təşkilat kimi tanıması və eyni zamanda İsrailə artıq dövlət əxlaqı, dövlət ərkanı ilə davranmayan bir terrorçu düşüncədə ittiham eləməsi təsadüf yəni, səbəblərdən bir. Türkiyə belaqtlıq göstərir də. Əlbəttə. Zəlanxan bey o gün...